Cənubi Azərbaycan 1917-1920-ci illərdə. Birinci Dünya Müharibəsi özünü bitirəf elan etməsinə baxmayaraq, hərt meydanına çevrilən İran'a və onun bir hissəsi olan Cənubi Azərbaycana böyük sərbəvurdurdu. Sadə əhalinin yaşayışı son dərəcə pisləşdi. Narazılıqları son həddə çatdı. Rusiyada çar hökumətinin devrilməsi Rəhimalı Azərbaycanın milli azadlıq hərəkatının qələbəsi Cənubi Azərbaycanda ruh yüksəkliyi yaratdı. Tezliklə burada başlayan demokratik hərəkat bütün İran'da geniş əks-səda doğurdu. Narazılıqların artmasının səbəbləri. 1917-ci ildə Rusiyada fevral burjuya demokratik inqilabı qələbə aldığı və çarizmin devrildiyi vaxt Cənubi Azərbaycan rus qoşunlarının işğalı altında idi. Buradakı demokratik qüvvələrin həm İran irticazının, həm də işğalçıların təzyiqi altında olması adı həqiqətlərdən biri idi. Odur ki, Rusiyada carizmin devrilməsi xəbəri İrandakı rus əscerlərində inqilabı coşqunluq yaratmaqla yanaşı, Cənubi Azərbaycanı da böyük ruh yüksəkliyi və ümidlər gətirdi. İran irticazının dayağı olan carizmin süqotu Bu arada bütün demokratik qüvvələr tərəfindən Tehran hakimiyyətinin yerlərdə, o cümlədən Cənubi Azərbaycanda zəifləməsi kimi qəbul edildi. Cənubi Azərbaycanda əhalinin çıxışlarına, əsas siyasi orqan olan İran demokratik firqəsinin əyalət komitəsi istiqamət verirdi. Fevral inqilabı baş verərkən Azərbaycan əyalət komitəsi İran demokratik firqəsinin, yəni İran demokrat partiyasının nəzərəsarpaq dərəcədə fəaliyyət göstərən yeganə təşkilatı idi. Komitəyə Şeyx Məhəmməd Xiyabani başçılıq edirdi. Fevral inqilabının qələbəsi xəbəri İran Demokratik Partiyasının Azərbaycan əyalət komitəsinin işini də canlandırdı. Azərbaycan əyalət komitəsi təşkilatının mətbuat orqanı kimi Təcəddüd qəzetini nəşr etməyə başladı. Qəzətin ilk nömrəsi 1917-ci il aprelin 9-da çıxdı. Bu mətbuat orqanı fars dilində nəşr edilir. Nüshələri Tehran'a və ölkənin başqa şəhərlərinə də göndərilirdi. 1917-ci il avqustun 24-də Təbrizdə İran Demokrat Partiyasının Əyalət Komitəsinin konfransı açıldı. Konfrans Azərbaycan Demokrat Partiyasının yaradıldığını elan etdi. Xiyabani başda olmaqla onun mərkəzi komitəsi seçildi. Azərbaycan Demokrat Partiyasının vəziyyətini yaxşılaşdırmaq üçün müəyyən tədbirlər görmək məsuliyyətində idi. İctinovbədə başı pozulqluq, mötəchillik və acızlıqla mübarizə məqsədi ilə bəzi qurumlar yaradıldı. Bu qurumlar aşağıdakılar idi. 1. Ərzaq komissiyası. Ərzaq komissiyası imkanlı adamlardan taxıl alıb çörək bişitdirir və onu çox ucuz qiymətə əhaliyə satırdı. 2. Məhəllə komissiyası. Məhəllə komissiyası yaşlı insanlardan təşkil olunmuşdu və məhəllələrdə yoxsuq ailələri müəyyənləşdirirdi. Onlara çörək çatdırılmasında ərzaq komissiyasına yardım edirdi. 3. Yoxsullar evi. Yoxsullar evi yoxsul kimsəsiz və qoca adamların yerləşdirilməsi üçün nəzərdə tutulmuşdu. Yardım iyanə komissiyası. Yardım iyanə komissiyası yoxsullar üçün yardım toplamaqla məşğul olur. Bu məqsədlə varlılardan pul, iyanə toplayırdı. Xiyabani şəxsən özü bu qurumların işinə nəzarət edir və vəzifəsini pis yerinə yetirən şəxslərin adlarını Təcəddüd qəzetində nəşr etdirir. Eyni zamanda Azərbaycan Demokrat Partiyasının iclaslarında onları ifşa edirdi. Təcəddüd qəzetində bütün qurumların statistik hesabatları da dərsl olunurdu. Xiyabanı rəsmən iktidarda olmasa da Cənubi Azərbaycanda hər şeyi nəzarətdə saxlayırdı. Azərbaycan Demokratik Partiyasında əhalinin, demək olar ki, bütün sosial təbəqələri təmsil olunmuşdu. Buraya orta və xırda burjuaziyanın, orta mülkədarların, ziyalıların və ruhanilərin, aşağı zümrələrin nümayəndələri, fəhlə və çəklilər də daxil idi. Demokratlar əhalini xarici işğalçıların ölkədən qovulması və Cənubi Azərbaycana müxtəriyət verilməsi uğrunda mübarizəyə çağırılırdılar. Bunun sayəsində də Cənubi Azərbaycanlı mübarizə əhval-ruhiyyəsi getdikcə artırdı. Təbriz, Urmiya və Ərdəbil'də dövlət məmurlarının özbaşınalığına qarşı həyəcan və çıxışlar baş qaldırmışdı. Təbrizdə vəziyyət xüsusilə kəskin idi. Burada 1917-ci il iyunun 17-sində başlamış çıxışlar əhalini qərarət edən vali Sərdar Rəşidə qarşı çevrildi. Sərdar Rəşidin şəhərdən qovulması təəkkidlə tələb edildi. Əvəliyət Məhəmməd Əzəm Mirzə Sərdar Rəşidin istəfaya çıxması haqqında fərmana qol çəkməyə məcbur oldu. Siyasi fəalığın artması. 1917-ci ilin yayında sonra Azərbaycan Demokrat Partiyasının fəaliyyətində və onun başçısı Şeyx Məhəmməd Xiyabanının dünya görüşündə siyasi baxışlarında yeni bir mərhələ başladı. Bu mərhələdə siyasi partiya başçısı kimi Yetkinləşmiş xiyabani o dövrdəki İran şəraiti üçün milli demokratik inqilabın tələblərinə cavab verən mövqeydən çıxış edirdi. O özünü bu siyasi nəzəri platformasının təcəddüd, yəni yeniləşmə məsələyi adlandırırdı. Artıq Azərbaycan Demokrat Partiyasının fəaliyyət dairəsi xeyli genişlənmiş, partiyacılıq bu Azərbaycanda yetişən xalq hərəkatının rəhbər təşkilatı kimi formalaşmışdı. Tezihləcəni bu Azərbaycanın bütün şəhərlərində partiyanın yerli təşkilatları yaranmağa başladı. Partiyanın ən güclü təşkilatlarından biri Bakıda təşkil olunmuşdu. Bu təşkilat Azərbaycan adlı qəzet nəşri edirdi. 1917-ci il noyabr və dekabr aylarında Təbriz, Ərdəbil, Xoy, Urmiya, Sərab, Zəngən və s. şəhərlərdə keçirilən izdihamlı mitinqlərdə əhali ingilislərin əlində oyuncağa çevrilmiş Vüsuqü dövlət hökumətinin istifa verməsini demokratik hökumət təşkil olunmasını tələb edirdi. Təbriz və digər şəhərlərdə keçirilən mitinqlərin çoxunun təşkilatçısı Azərbaycan Demokrat Partiyası idi. Cənub Azərbaycanı büyrüyən və İranın başqa yerlərində genişlənən çıxışlar nəticəsində müvəffəqiyyətlər qazanıldı. O cümlədən Vüsuqü dövlət və onun əlaltıları 1917-ci ilin sonunda istifa verməyə məcbur oldu. İngiltərə-İran münasibətləri. 1918-ci ilin əvvəllərində Rusiya öz qoşunlarını İran'dan çıxardı. İngiltərə hərbi komandanlığı isə əksinə müstəmləkə siyasətini gücləndirməklə İran'dan Osmanlı dövlətinə qarşı hücum meydanı kimi istifadə etməyi planlaşdırırdı. 1918-ci ilin yanvarında İngilislər general Densterville'in komandanlığı altında İran'a Xüsusi hərbi dəstə göndərdi. Bu dəstə Ənzəli irəşdi, sonra isə Bakını işğal etməli idi. İngilislər Cənubi Azərbaycanda öz planlarını həyata keçirmək üçün ən təcrübəli məmurlarını göndərdilər. 1918-ci ilin noyabrında I Dünya Müharibəsində məğlub olan Osmanlı dövləti Cənubi Azərbaycanda yerləşdirdiyi ordusunu buradan çıxartdıqdan sonra İngilislər İranın şimal-qərbini də ələ keçirdilər. 1919-cu ilin avqustun 9-da İngilislərin İran hökuməti ilə bağladığı saziş isə Cənubi Azərbaycanda genişlənən milli azadlıq hərəkatının yeni pilləyə qaxmasına təkan verdi. Əyalətdə İngilislər və şah hökumətinə qarşı mübarizə şiddətləndi. Şeyx Məhəmməd Xiyabani bütün çıxışlarında xalqı birliyə və açıq mübarizəyə çağırdı. Hərəkatı başçılıq edən Azərbaycan Demokrat Partiyasının bu dövrdəki fəaliyyəti üçün səcəvi cəhət o idi ki, Partiya tədricən passiv mübarizə mövqeyindən uzaqlaşır, öz tələblərini hökumətə qartlı şəkildə bildirir, xalqı daha ciddi mübarizəyə səsləyirdi. Belə ki, partiyanın proqramında nəzərdə tutulan taktika dəyişilmişdi. Bu səbəbdən də dinc çıxışlarla yanaşı, silahlı isyanı hazırlamaq planı 1920-ci ilin yazında daha böyük inamla həyata keçirilməyə başladı. Xiyabaninin aşağıdakı sözləri bu planı aydınlığı ilə açıqlayır. Ağıllı bir xalq Telegraf xanaya toplaşıb öz qulluqçu və nöçərlərindən ədalət və azadlıq istəməz. Bu dilənçilikdir. Bu zillət və əsarətdir. Bu qəhrəman və diri xalqa yaraşmaz. Xiyabaninin bu sözləri partiyada təkamüldən xəbər verir. İnqilabı çağırışa qəti dönüş yarandığını göstərir. O İranın demokratikləşməsini və onun tərkibində cənubi Azərbaycana geniş müxtəriyət verilməsini tələb edirdi. Hüsyanın başlaması və qələbəsi 1920-ci il aprelin ilk günlərində Azərbaycan Demokratik Partiyasının üzvlərindən bir neçəsinin həbs edilməsi isyanın başlamasına təkan verdi. Aprelin 7-sinə keçən gecəni Təcəddüd qəzetinin yerləşdiyi redaksiya binasında keçirilən Azərbaycan Demokratik Partiya rəhbərliyi siyasi isyan planını hazırladı. Hərəkət silahlı isyan xarakteri aldı. İsyana rəhbərlik etmək üçün İctimai İdarə Heyəti təşkil olundu. Heyət Şeyx Məhəmməd Xiyabani başlandı. Üsyanın başlaması ilə Cənubi Azərbaycandakı milli azadlıq hərəkatı yeni mərhələyə daxil oldu. İctimai İdarə Heyətinin rəhbərliyi altında üsyançılar ilk gün müddətində demək olar ki, bütün dövlət idarələrini ələ keçirdilər. Silahlı üsyan qan tökülmədən qələbə qaldı. İctimai İdarə Heyəti milli azadlıq və demokratik hüquqlar uğrunda mübarizə apardığını Təbrizdəki xarici dövlət konsulluqlarına rəsmi bildirdi. İctimai idarə heyəti öz fəaliyyətinə ilk növbədə Tehran'dan göndərilmiş dövlət məmurlarını hərbi qulluqçuları idarə işlərindən cənal edərək Təbrizdən qovmaqla başladı. Azərbaycan əyalətinə vali göndərilən və Təbrizə gəlməyə cəsarət etməyən eyni dövlə üsyanın başlamasından sonra Tehran'dan verilən göstərişə əsasən Miyanədən çıxaraq Təbrizə tərəf hərəkət etdi. Şeyx Məhəmməd Xiyabanının təklifi ilə Azərbaycan adı Azadistanla əvəz olundu. Hərəkəti bütün İranı bürmüşdü. Uzaq və yaxınlığından asılı olmayaraq İranın mühüm məntəqələrində Təbriz isyanına qarşı açıq hüsnərebət və həmrəylik güclü idi. Denizin ordusunun qalıqlarını təqib etmək bəhanəsi ilə İranın Ənzəli limanına qoşun yeridən Sovet Rusiyasının İran kommunistləri ilə əlaqə yaradaraq Cilan'da Sovet hakimiyyətini elan etməsi ADP-nin mövqeyini gücləndirirdi. Cilan Respublikası ilə əlaqə yaradılsa da, burada güclü təsirə malik olan rus bolşevik qüvvələrinin yardımı rədd edilmişdi. Şeyh Məhəmməd Xiyabaniyə başqa köməklər də təklif olunmuşdu. Bunlardan İrəvan quberniyasına daşınaqlar ağçı fəaliyyət göstərən və Sovet ordusu Azərbaycanı işğal etdikdən sonra Mərəndə çəkilməyə məcbur olan Abaskulubey Chadlinskenin yardım təklifini göstərmək mümkündür. Həmçinin Mustafa Kemal Atatürk də Xiyabaniyə hərbi kömək təklif etmişdi. Xiyabani Təbrizdə başlamış isyanın bütün İran'a yayılmasında, ümumxalq isyanının qələbəsi nəticəsində İran'da xalq nümayəndələrindən ibarət hökumət heyəti yaradılmasında Azərbaycanın və Azərbaycanlıların ələr -əl xüsus Təbrizin mühüm rol oynayacağını söyləyirdi. O deyirdi: Biz həmişə irəlidə olmuşuq, bizi heç vaxt geri sırada görməmişlər. İran azadlıqları nə qədər iti yerliçli olsalar da, bizimlə birləşdikləri təqdirdə daha çox mütərəqqiliyə və cətlliyə nail olub azadlığın əsasını möhkəmlədə bilərlər. 1920-ci il Təbriz üsyanı. Çağiyeva. Milli hökumətin yaradılması 1920-ci il iyunun 23-də ADP-nin müvəqqəti hakimiyyət orqanı kimi fəaliyyət göstərən İctimai İdarə Heyəti əsasında milli hökumət yaratmağa qərar aldı. Mərkəzi dövlətin nümayəndəsi kimi bütün fəaliyyəti tamamilə ifliz edilmiş vali eyni dövrdə Təbrizi tərk etməkdən başqa çıxış yolu görməyərək Ahadisindəki məmurlarla birlikdə şəhərdən çıxdı. Xüsusilə Təbrizdə Mərkəzdən göndərilmiş bir nəfər də məmur qalmadı. Milli hökumətin Alaqapya köçməsi, yəni valinin oturduğu binaya köçməsi Təbriz əhalisinin ümumi bayramına çevrildi. Milli hökumət çəntə sərfəatı, maarif, maliyyə, səhiyyə, ədliyyə və sair sahələrdə islahatlar və başqa tədbirlər həyata keçirməyə başladı. Milli müdafiə qüvvələrinin təşkili üçün də layihə hazırlandı. Bu layihəyə əsasən Şəhər əhalisindən və Təbrizə gəlmiş köçkəndliklərdən gələcəkdə ümumi sayı 12.000-ə çatdırılacaq qoşun hissəsi Milli Qvardiyasının yaradılmasına başlandı. Hökumət şəhər əhalisindən yeni jandarm, polis dəstəsi təşkil edərək nizam-intizam yaratdı. Bu qüvərlər milli hökumətin əsas dayaqı idi. Təbrizdə xalça fabriki tikilməsinə başlanılmış, şəkər zavodu, toxuculuq, zərif fabriklərinin yaradılması Çat ezərfaatı bankının və Milli bankının atılması, pul islahatının, şəhər əncüməninə seçkilərin keçirilməsi vəsait planlaşdırılmışdı. Milli hökumətin mühüm sahələr, maarif, mədəniyyət, səhiyyə, ədliyyə, vakf, hərbi işlər vəsait üzrə idarə və nazirlikləri yaradılmışdı. Əhalinin savadlanmasına xüsusi diqqət yetirilir. Şəhər və kəndlərdə pulsuz məktəblər açılırdı. Təbrizdə pulsuz qız məktəbinin təşkili Bütün İran üçün nadir hadisə oldu. İdarə və məsələlərdə Azadistan adı yazılmış yeni lövhələr vurulsa da, onların üzərində İran dövlətinin cərbi saxlanılmışdır. Milli hökumətin suqutu. İngilislər özləri üçün təhlükəli hesab etdikləri Cənubi Azərbaycandakı hərəkətə qarşı planlar hazırlayırdı. Valey eyni dövlət vasitəsilə Milli hökumətin rəhbərliyi altında aparılan danışıqlar General Edmondun köməyi ilə Üsyana qarşı görülən tədbirlər, o cümlədən demokratların mühafizəkar qrupunun Təbrizdə qiyamı, bölgələrdə isə fəidal dəstələrin üsyan tərəfdarları üzərinə hücumu baş tutmadıqda, onlar yeni plan qazmağa başladı. Danışıqlarla üsyançılara təsir edə bilməyəcəyini görən İranın yeni baş naziri Mürşid Dövlə, ingislərin yaxından köməyi ilə bilavasitə rəhbərliyi ilə üsyançılara qarşı hücuma hazırlaşmaq qərarına gəldi. Hücumu təşkil etmək üçün Hidayət müxbir İsältənə sentyabrın 3 günlərində vali sifəti ilə Təbrizə daxil oldu. Müxbir İsältənə baş nazirin məktubunu Xiyabaniyə çatdırıb onunla danışıqlara başladı. Danışıq davam etdiyi müddətdə isə müxbir İsältənə Təbrizin kənarında düşərcə saldı. Milli hökumət tərəfindən tək silah edilmiş İranın Qazaq briqadası qarnizonunun komanda heyətini öz tərəfinə çəkərək Şəhər birgə hücum planı hazırladı. Marağadakı Qazaq süvari dəstələri də Təbrizə çağırıldı. 21 istaltənə eyni zamanda milli hökumətin silahlı qüvvələrini Təbrizdən uzaqlaşdırmaq üçün jandarm dəstəsinin rəhbəri Mir Hüseyn Həşimi-ni ələ ala bildi. Mayor Həşimi şəhər ətrafındakı quldur dəstələri ilə mübarizə aparma bəhanəsi ilə silahlı qüvvələri milli hökumətin razılığını almadan şəhərdən çıxardı əksinqılabi qüvələr süp təğı isyançıların mərkəzini qəflətən bombalayaraq hücuma keçdilər. ADEP-in silahlı üzvlərinin ciddi müqavimətinə baxmayaraq, əksinqılabi qüvələr 1920-ci il sentyabrın 12-sində ala qapını ələ keçirdilər. Sentyabrın 14-ünda isə Təcəddüd qəzetinin binasını dağıtdılar. Əksinqılabi qüvələrin sayı çox olmasına baxmayaraq, isyançılar sentyabrın 14-ünə qədər Sondamda qanlarına qədər qəhrəmancasına vuruşdular. İrticacılar onlara amansız divan tutdu. Sentyabrın 14-də başqa demokratlar kimi Xiyabani də qəhrəmancasına həlak oldu. İran irticasının başçısı Mürşid isə Cənubi Azərbaycanda xalq hərəkatının yatırılmasında çıx xidmətinə görə şah tərəfindən birinci dərəcəli taci kəyan nişanı ilə təltif edildi. Bir sıra məhdudiyyətlərinə və nöqsanlarına, üsyan zaman buraxılan səhflərə baxmayaraq, Şeyx Məhəmməd Xiyabaninin başçılığı ilə həyata keçirilmiş 1920-ci il Təbriz üsyanı və bütün hərəkət Cənubi Azərbaycan da və bütövlükdə İran tarixində parlaq bir dövrü təşkil edir. Üsyan məğlub edilsə də, bu hərəkət Cənubi Azərbaycan türklərinin İran'da ədənəbi ağalığına, irtica özbaşınalığına qarşı mübarizəsində mühüm bir səhifə oldu. Üçüncü nəticəsində əvvəlki hökumət istifa verdi və İran'da Mürşidid dövlənin başçılığı ilə yeni dövlət kabineti təşkil edildi. İngilislərə qarşı mübarizənin ən kəskin vaxtında hakimiyyət başına gələn Mürşidid dövlət xalqın nifrət və qəzəbindən qorxaraq 1919-cu il İngiltərə-İran sazişinin həyata keçirilməsinin məclis tərəfindən təsdiq olunmasına qədər təxirə salındığını elan etdi. Təbugaraş 1921-ci ildə sazışın ləğvi ilə nəticələndi. İran türklərinin öz milli varlığı və demokratiya uğrunda mübarizəsi tarixində Şeyx Məhəmməd Xiyabani'nin rəhbərliyi ilə baş vermiş hərəkətin rolu və əhəmiyyəti böyükdür. Təbrizdəki isyanı və bütün hərəkətə başçılıq etməyən Şeyx Məhəmməd Xiyabani şəxsiyyəti isə Cənubi Azərbaycanda 20-ci əsrin əvvəllərindən formalaşan milli şuurun inçafı prosesində Xüsusi bir səhifə mərhələ təşkil edir. Şeyx Məhəmməd Xiyabani İran'da müstəqillik və demokratik azadlıqlar uğrunda mübarizə aparmış ictimai-siyasi xadimlər içərisində xüsusi yer tutur.